İran televiziyalarında, İran mətbuatında Azərbaycana qarşı qərəzli mövqe... Qarabağ heç vaxt Azərbaycan torpağı olmayıb cümləsindən, fikirlərindən istifadə edirlər. İndiki mərhələdə sırf Qarabağla bağlı məsələlərin qabardılması İrana nə verir? Əlbəttə, erməni Fars birləşməsi artıq bir həqiqətə çevrilibdir. Bütün dünya bilir, bütün Türk dünyası artıq bilir ki, erməni terror dairələri ilə Fars terror dairələri, fikir mərkəzləri artıq birlikdə hərəkət edirlər. Bir maraqlar üzərində, bir məqsədlər üzərində dayanıblar. Buna görə də bugünkü Azərbaycanın bütövləşməsi, suveren torpaqlarında, tarixi torpaqlarında, həqiqi torpaqlarında suveren haqlarının bərpa edilməsinin qarşısında olan bütün maneələrin arxasında həm də Fars Molla rejimini biz görməliyik. Onun da bir sübutunu siz söylədiniz. Rəsmi Kanal 2 dövlət kanalında, televiziyasında bir erməni qadını gəlir və çox, belə deyim ki, həyasızlıqla tarixi təhrif edir. Hansı ki, bugünkü Molla rejimin ümumiyyətlə siyasətinə uyğundur. Tarixi təhrif etmək, tarixi mənimsəmək, xalqları asimilasiyaya uğratmaq, bütün milli mədəni varlıqlarını qəsb edib uğurlamaq, tarixi torpaqlarını qəsb etmək. Necə ki, ermənilər də Fransa və Fars Molla hakimiyyətinin xüsusi maşaları kimi Cənubi Qafqazda eyni siyasət həyata keçirilir. Eyni mərkəzdən də idarə olunur. Mən istəyərdim burada elə Tehranda çap olunan böyük Azərbaycanlı alimi doktor Səməd Sərdarniyanın kitablarından elə həmən o xanıma və onun arxasında dayanan o insanlara, dırnaq arası insanlara nümunələr gətirir. Özə fars dilindədir, gedib çox sadə şəkildə oxuya da bilərlər, öyrənə və mariflənə bilərlər. Və ən azından özlərinin çap elədiyi kitabdan, belə deyim ki, oxuyub biraz utanc hissi keçirsin. Doktor Sərdarniyanın belə bir kitabı var. İrəvan yek əyalət müsəlman neşim bu. İrəvan müsəlmanların yaşadığı bir əyalət idi. Baxın, mən bir-bir deyəcəm. Şəkillər və xəritələr var. Tarixi İrəvan torpağı, Azərbaycan torpağında məscidlərimizin xəritələri. İrəvan torpağında bütün o mədrəsələrin, məktəblərin xəritələri. İrəvan torpağında azərbaycanlıların irsi. Bütün tarix yazılıb. Baxın, Sərdar məscidi. Bu, bəlkə də burada göstərdiyim bu sənədlərin heç biri bəlkə də yoxdur. Baxın, Sərdaran məscidi. Bunların mən göstərirəm. Bunların hamısı vaxtıyla İrəvanda var idi. İrəvanın məşhur məscidi. Bunlar hamısı fars dilində çap olunubdur. Tehranın Zafur nəşriyyatında çap olunubdur. Və mən çox maraqlı bir dənə də şəkil göstərmək istəyirəm. Deməli, təsəvvür edirsiniz, İrəvanda hətta oxuyanlar və oxudanların hamısı, müəllimlər və tələbələrin hamısı azərbaycanlılar olubdur. Baxın, 150 il bundan qabağın şəkilidir. Məşhur Mirzə Cabbar Baxçaban, Mirzə Cəfər Raşidi bugün də onların irsi Təbrizdə yaşayır. Baxın, bir dənə burada görün erməniyə rast gəlirsiniz. Nə müəllim kimi, nə tələbə kimi. Və bu kitabda ermənilərin necə Gülüstan və Türkmənçay müqaviləsindən sonra İrəvana köçürülməsi, bunun arxasında Rus-Fars siyasətinin olması ki, burada kafir kimi göstərilib, məcburən. Çünki bilirsiniz, Türk-erməni mübarizələrini və bu müharibələri bəzən erməni-müsəlman müharibəsi kimi də göstərməyə maraqlı olublar. Bunun da bir çox səbəbləri var. Əlbəttə, bu da araşdırılmalıdır. Əslində, İranda o senzoranın nəticəsi olaraq burada müsəlman kimi göstərilib. Amma kitabın daxilində açıq-aşkar şəkildə Azərbaycan türklərinin adı qeyd olunur. İrəvan tarix boyu Azərbaycan türklərinin yaşadığı şəhər olub, ərazi olub, əyalət olub. İrəvanda bir dənə erməni irsinə belə bu kitabda, baxın, hətta latincədə adı yazılır. Rast gəlmək mümkün deyil. Bu kitab İranın o vaxtki senzorasından keçən və çap olunan kitabdır. Nəzərə alın, özlərinin çap elədiyi kitab. İndi mən sual edirəm, siz öz kitabınıza da inanmırsınız. Özünüzün çap elədiyiniz kitaba da arxa çevirirsiniz. Tarixi faktları bu dərəcədə saxtalaşdırmaq nəyə uyğundur? Hansı əxlaqa, hansı etikaya uyğundur? Mən görürəm ki, artıq İranda o dini hakimiyyət
artık belə deyim ki, görürüm erməni qadınları da siğələməyə başlayıblar. Mən ama ve onların da təfəkkürü görür, o qadınların üzerinden de yayılmağa başlanılıb. Ancak ben onlara deyim ki, baxın, 1988-ci ildə İranın keçmiş SSR-də, Şurəvidə ki, orada yazırlar, səfiri olan bir insan öz məqaləsində belə yazır. Yazır ki, qədim SSR-i, yəni Şurəvi yazır burada, Şurəvidə olan respublikalar içində Ermənistan yeganə respublikadır ki, monomillət kimi formalar. Öz səfirləri yazır. Və onun da səbəbi buradan olan müsəlmanları qovmaqdır. Öz səfirləri yazır. Oxusunlar, öyrənsinlər, mariflənsinlər. Bu sözlər, bu təbliğatlar heç bir Azərbaycan xalqını, heç bir o müqəddəs bütövlük yolundan geri döndərə bilməz. Mən istəyirəm bir neçə kitabın adını çəkim. Müsəlmanların qətliamı Arazın iki tərəfində. Doktor Sərdarnıya. Geçsinlər, oxusunlar. Farsçadır. Oxuya bilərlər. Sonra Qarabağ dərgozərgahı tarix, Qarabağ tarixi prosesdə, tarixin keçidində gedin oxuyun. Qarabağın başındakı oyunları elə farsça oxuyun, öyrənin, mariflənin. Elə buradan da mən, elə əslən mən canıblı olaraq deyirəm. İnanın mənə, əziz tamaşaçılar, əziz dostlarım. Cənubi Azərbaycanda bu videoya qarşı çox ciddi təpkilər gəlir. Mənə yazırlar, onlarla insan müraciət edirlər. Artıq deyim ki, məsəl üçün Qarabağ... Təbii ki, Türk dünyasının böyük bir problemi idi ki, çözüldü, şükürlər olsun. Bugün Laçında baş verən hadisələr, Laçın yolunda, mən dəhliz də demirəm, ora Azərbaycan torpağıdır, ora Azərbaycandır və o da bir yoldur ki, Laçına gedir bir tərəf. Laçın yolunda baş verən hadisələr, istər Arazın cənub dayında baş verən hadisələr artıq bütün Azərbaycanların hamısının etkisini və təpkisini çəkir. Bugün mənim inboxuma, WhatsAppıma, digər sosial belə deyim ki, şəbəkələrlə mənə onlarla insanın müraciəti var ki, biz o insanlara cavab vermək istəyirik. Harda 31 dekabr Dünya Azərbaycanlıların həmrəyliyi günü. Unutmasınlar. Onlar bizim tarixi torpaqlarda yurt salıb dırnaq arası qəsb verib və bugün də tariximiz təhrif etməklə məşğuldurlar. Ancaq xalqımız oyaqdır, görür. Xalqımız açıq şəkildə öz etiqadını verir. Mən həmən o İranın Kanal 2 televiziyasında gedən videonun qarşına onlarla video qoyaram ki, mənə göndərilir və öz etirazlarını açıq şəkildə bildirirlər. Bugünkü hadisələrə də etiraz olaraq təkcə Arazın şimalında ekofəallarımız və milli mədəni fəallarımızla deyil, həm də Cənubi Azərbaycanlılar tərəfindən bildirilir və lazım gələrsə elə o xanımın özünə də necə, belə deyim ki, uyğundur, bax o şəkildə də xalqımız öz cavabını verməyə hazır.